Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müdafiə Sənayesi Naziri vəzifəsindən azad edilən Mədəd Quliyevə yeni vəzifə verilib. Qafqaz İnfo xəbər verir ki, Prezident İlham Əliyevin imzaladığı sərəncamla o, Azərbaycan Respublikası Təhlükəsizlik Şurası katibinin muavini təyin edilib. Qeyd edək ki, Azərbaycan Təhlükəsizlik Şurasının katibi General Polkovnik Ramil Usubovdur.